Demək bilirsiniz ki, Borçalı ağır ildir. Tarix boyu Borçalı həmişə sayılan olubdur. Bu yaxınlarda bilirsiniz ki, biz seçki ərəfəsindən keçdik. Seçki ərəfəsində bir daha Borçalı öz borçalılığını göstərdi. Amma çox əfsuslar olsun ki, əvvəllər bizdə bilirsiniz ki, seçki, indiki seçki ilə arasında 100% fərq var idi. Fərq nədən ibarət idi? Fərq ondan ibarət idi ki, əvvəllər seçkidə aqsaqqallarımız var idi, qaraqsaqqallarımız var idi və yaxud deyərdim ki, kənd rəhbəri var idi. Və seçkidə əvvəllər biz bilirdik ki, kimə səs verəcəyik, nəyə səs verəcəyik. İndi artıq bu şeylər bilinmir. Əvvəl kənd soveti çıxıb izah eləyərdi, kandidatı göstərərdi, kandidatın gördüyü işlərini göstərərdi. Və bu kandidatı xalq tanıyandan sonra, əməllərini biləndən sonra cəmaat bir ağızdan ona səs verərdi. Amma sizə deyim ki, əvvəl bu cür də var idi. Kənd soveti məsləhət görürdü ki, bu insan yaxşı insandır, buna səs verin. Və cəmaat kənd sovetini dinləyərək hamı bir ağızdan ona səs verirdi. Bugünkü günlərdə var kənd sovetinin deməyi. Ancaq bilmirəm, indi kənd sovetimi cılızlaşıb, yoxsa cəmaat mı başqa cür ayılıbdır. İndi bilirsiniz, seçkiyə 20% əhali çıxmadı. Götürürəm, məsələn, indi mən öz regionumu götürürəm bizdəki seçkidən. Keçən seçkilərdə əhalinin 70% səs verməyə çıxırdısa da, indi bu seçkidə 20% çıxmadı. Cəmaatda elə bil ki, narazılıq var idi, inam itmişdi. Doğrudan hamı bezir, bilirsiniz, niyə? Hamı gəlib seçki qabağı öz platformasını söylür. Platformada çox belə gözəl, geniş izah edir. Amma illər boyunda eyni partiyalar hakimiyyətə gəliblər, hakimiyyətdə işləyiblər. Heç bir mən partiya görmədim ki, heç bir nümayəndə görmədim ki, öz keçmişində hakimiyyətdə işləyən dövründəki platformasını bugünkü günü misal çəkə. Mən keçən dəfə bu platformaları qoymuşdum və bunların hansını əməl eləmişim. Demək, insanlar da artıq özləri real olaraq görürlər ki, bir insan hər il öz platformasını söylüyür, hakimiyyətə gələndən sonra hər şey yaddan çıxır. Hakimiyyətdən gedəndən sonra gələn seçkidə bir də yeni başqa cür platformalarını söylüyür, yenə hakimiyyətə gəlib işləyəndən sonra yaddan çıxır. Artıq insanlar bu cür proqramlardan bezdi, yoruldu. Biz kadr axtarırıq. Biz ya iqtidar, ya müxalifət yox. Ümumiyyətcə belə götürək də, 1, 2, 3, 4 deyirlər. Hətta keçən dəfə mən indi bunun qovunu qaydıram seçkilərdə insanlar çox gülməli vəziyyətə düşdü. Kabinada 5 nömrə yazılmışdı. Bütün hamı 5 nömrə kabinanın qabağında. İndi kabina bilirsiniz də, 1, 2, 3, 4, 5 nömrə olur. Yəni insanlar hamısına girə bilsin. Ancaq demək, bizdə insanlar təkcə 5-in qabağına girmişdi. Bu insanları başa salmaq olmurdu ki, bu kabinanın nömrəsidir. Bu partiyanın nömrəsi döyük. Bildi onu kimi. 41-in qabağına sürəti durmuşlar. Ayşı, ay kişi. Nə 41, nə 5, nə 1, nə 15. Biz hamımız Gürcüstan vətəndaşıyıq. Biz bu Gürcüstanın hamısı yaşayan bir millətiyik. Millətindən asılı olmayaraq, partiyadan asılı olmayaraq bu dövlətə xidmət etmək üçün bizə kadr lazımdır. Və biz kadrı seçib kadra səs verməliyik. Demək bilirsiniz ki, indi artıq internetə də baxdıq. Çox bir seçki dairələrində haqsızlıqlar olubdur. Açıq-açıq görürsən ki, bir nəfər götürüb yeşiyi bütün doldurur. Bundan kim Allah deyir? Öz balasının gələcəyini Allah deyir. Öz xalqını Allah deyir. Və yaxud əsası da budur, özünü Allah deyir. Çünki harada istəyirsən olursan ol, oranın sənətkarı olmasan, oranı metodunu bacarmasan, orada işləyə bilməzsin. Ona görə də mən istəyərdim ki, hər kəs səs verməyə çıxanda əvvəl balasının gələcəyini düşünsün. Mən bu səsdən sonra balam bu dövlətdə necə yaşayacaq? Onun səs verməyindən onun balasının gələcəyi asılıdır. Heç kim öz şəxsi işini düşünüb, şəxsi öz mənfəyi üçün səs yox, dövlətin və xalqın gələcəyi üçün səs versin. Demək ki, biz görürük ki, axır vaxtları
Haradasa da Marmir rayonunda insanlar uje demək ictimai təşkilatların əməllərindən bəhrələnirlər. Yəni ictimai təşkilatların qəzetlərindən, informasiyasından, onların monitorluqlarından məsələ götürələm elə bizim Müvəkkil qəzetini. Müvəkkil qəzeti artıq Marneolidə yox, bölgədə öz demək adını qazanıbdır. Oxucular tərəfindən çox sevilibdir və tələbat həddindən artıq çoxdur. Və Müvəkkil qəzeti niyə sevilibdir? Müvəkkil qəzeti ona görə sevilib ki, Müvəkkildə internetdən yox, Müvəkkildə xalqa lazım olan səviyyədə qanunların, problemlərin və onların həllinin çatdırılmasıdır. Müvəkkil bütün regionlara gedir. Demək, ictimaiyyətə nə lazımdır? İctimaiyyətə, ictimaiyyətin içində olan problemlərin, qanunların bilməməzliyindən əmələ gələn problemləri aradan götürmək. Bu Müvəkkil qəzeti axır vaxtlarda insanlara, demək, götürərəm bu yaxınlardakı növbəti, məsələ, yaxınlardakı seriyasında sosial yardımın hansı şəkildə verilməsi. Bu qanun həddindən artıq xalqa lazım qanundur. Çünki elə bizim sadaxılda sosial yardım almaq üçün müəyyən məbləğ verməlisin. 400 lirə deyin, 300 lirə baxır adamla necə. Bir də baxırsan ki, adam inamarkadadır, bu sosial yardım alır. Adam var hansı ki, acından ölür, bunu sosial yardım çüşmür. Səbəb axtarında görürsən ki, bəs bu adamlar nəsə işləyiblər, bu adam verə bilməyibdir, onu ala bilməyibdir. Elə bu yaxınlarda iki nənə ailə müraciət edildi, mənə yalvardılar ki, bizim sosial yardımı kəsmək istəyirlər. Soruşuram, niyə? Deyir, bizdən bu qədər mağarız istəyirlər. Bədbəxtin mağarız olsa bu sosial yardım almazdı. Ondan birini hansı ki, bu yaxınlarda biz kömək tarıq eləmişdik, qanuşudan çıxıb, ev dikmişik. Şəpərə ev akib. Demək, mən ələvə eləmək istəyirəm bir şey sizə. Nəyi? Mən özüm 1980-ci ildə orta məktəbi qutarmışım. Bizim məktəbi qutaran dövrdə, bizim demək ki, o dövrün müəllimləri, o dövrün kadrları demək olardı ki, bir formalaşmış bir təşkilat idi. Onlar özlərində nə var idisə da, onun hamısını bizə çatdırmağı bacarırdılar. Mən o dövrün 2 ilə qutarmış şagirdiyəm. Bugünkü 15 ilə qutarmış şagirdlərdə mən heç nə görmürəm bizim 2 ilə qutarmış şagirdlərdə müqayisə eləyəndə. Bizim demək o dövrdə, mən yenə geri qayıdıram seçki dövründə, komissiyanın üzvü bütün müəllimlər olardı. Əgər adi demirəm prezident, raykom gələndə kənddən başı papaqlı 200-250 kişi çıxardı. Və onlar raykom qarşılayardı, raykom görərdi, dövlətinin doğrudunda kişiləri var. Bugünkü günü prezident gələndə kənd sovetləri məktəb uşağı çıxardır. Baş papaqlı kişi tapırlar. Səbəb ondadır ki, kənd soveti həmin o formalaşmış cəmiyyət müəllimlərin özü bir təşkilatdır. O təşkilatla yox, çayxanadan tutulmuş bir kədimlərlə işləyir. Bunların özü ağır bizim üçün İki deməkdir. Bugünkü günündə müasir dövründə biz həmən o formalaşmış bir çox təşkilat var Marneolda. 70-dən çox təşkilat var. Ondan 3-4-ü fəaliyyət göstərir. Bunun böyük, ağır, mən deyərdim ki, bizi yararı yerimizdir. Bunun da səbəbi krantdır. Ən azından o kiçik paləzi təşkilatlara dəstək olub, hərəsinə 2000, 3000, 5000 krantdan başlansa, Bu təşkilatların hamısı formalaşıb, böyük bir quruma çevrərlər. Bu həm dövlət üçün sərfəlidir, həm təşkilat üçün sərfəlidir, həm icma üçün sərfəlidir. Demək, 2005-ci ildə bizim Sadaxlıda dünya bazarı açıldı. Sərhəd bazarı, yəni bu Ermənistan, Gürcistan arasında olan bir bazar idi. Ancaq burada demək, dünyanın hər birindən insanlar gəlib alıb eləyirdi. O cümlədən Azərbaycandan, İrandan, Rusiyanın özündən də gəlirdi. Gürcistanın hər biri demək bizim regionundan gəlirdi. Bazar böyük bazar idi. Demək, bu bazar dövründə bizim Respublikada o boyda cürbəcür oyunlar oldu ki, gələcəyi bizim Respublikanın demək kadr çatışmamazlıq məsələsindən gətirir çıxartdı. Müəllimlər
məktəbi buraxıb bazara getdi. İş adamları, vəzifəli şəxslərimiz maaş azlığından işlərini buraxıb bazara getdilər. Bazar dayanandan sonra da oxumağı heç kim oxumadı, başladı çatışmamazlığa. Demək o vaxtlar ondan sonra mən Bakıda olurdum, mən demək Xəzər bir kooperativində işləyirdim. Bizim kənddə belə bir hadisə oldu, Molla Qaranı apardılar. Bugünkü günü də nə sağ, nə Allah özünü ömür versin, yaşayırsa da ölüsü heç nə tapılmadı. O cümlədən sadaqlı da bir Molla Qara yox, 4 nəfər getdi. 4 nəfər nə ölüsü var, nə dirisi var. 8 nəfər güllələndi, onların da üstü açılmadı. Mən demək, artıq onda 2006-cı ildən ictimai işimə başladım, fəaliyyətimə başladım və bu illər ərzində öz vətənim Gürcüstan üçün böyük işlər gördüm, böyük xidmətlərim oldu. Onlardan əsasından biri torpaq bütövlüyünün demək qorunması, hansı ki bizim regionda ermənilər qanunsuz olaraq günü-gündən torpaqları bəri çəkməsidir. Hansı ki, bizim dədə-babadan, babalarımızın da babasının vaxtından olan binə yerlərimiz, bulaqlarımız, örüşlərimiz qaldı bugünkü günü Ermənistan hakimiyyətinin tərkibində. Yəni, bu qondarma yolu ilə işğal olunan torpaqlarımızın bir parçası. Demək, bizim Sadaqlıda 4 nəfər yoxa çıxıbdır. Molla Qaradı, Bediv İlyas, Bediv Niyaz və Niyazın oğlu. 8 nəfər öldürülübdür. O cümlədən ölənlərin içindən birisi 13 yaşında yeni yetmə qızdır. Bunlar ermənilər tərəfindən hərbi təcavüz olunubdur. Bundan sonra demək bizim cəmaatdan yüzlərlə malqala 15-20 nəfərdən çox insanlar ermənilər tərəfindən əsir götürülübdür. Hakimiyyətin, Gürcüstan hakimiyyəti bu işə qarşıdan sonra xalq ayağa qalxıb tələb eləyəndən sonra bu insanlar geri qaytarılıb. Amma mal qadınlar qaytarılmayıb. Hamısını əsgərlər mənimsəyib, onları yiyiblər. Onunla belə demək, bizim köhnə örüş yerlər babalarımızın, bulaqlarımız, Musa bulağı, Sarı bulaq, Dəmirli bulaq, çoxdur, bir nə bilim, mən sayısam 30-a yaxın bulaqlarımızdır. Haradasa da 500 min hektara qədər obşu bizim torpaqlarımızı erməni dövləti demək mənimsədi. Torpaqlarımızı işğal edibdilər. Demək ondan sonra mən Bakıda işləyirdim. 2006-cı ildə məcbur şəkildə Bakıdan geri qayıtdım. Öz borcumu, bir vətəndaş borcumu yerinə yetirmək üçün fəaliyyətə başladım. Fəaliyyətim dövrü demək bizim bir çox Gürcüstandan Ermənistana adicə malını otaran vaxtı, bağını becərən vaxtı, erməni hərbçilər tərəfindən əsir düşənləri aşırladıq, onları dövlətin köməyindən geri qaytardıq. Demək, ondan sonra mənim ictimai xalq içərisində böyük xidmətlər, mən demək 2009-da təşkilat açdım. 2009-da təşkilatı açandan sonra haradasa da bir dənə məktəbin remontudu, 80 min lirə qədər krantsız. Bir var təşkilat krant götürər, bir var krantsız. Əhali üçün bu qədər xidmət elədik. Ən əsasından da, ən əsası, demək bizim bu birlik yaranından sonra Gürcüstan Azərbaycanlıların ilkin olaraq konqresi yarandı. O konqresdə böyük, demək, vətəndaş borcumuzu yerinə yetirdik, böyük ictimai işlərimiz oldu.